Selam. Yani ki, günler biz sizi burada çalmadı, məqsədimiz odur ki, siyasi məhbus ailələrin komitəsinin adından biz qərara gəldik ki, məhbusların azad olması ilə başlanan, oktyabr 14-də başlanan azadlıq aksiyasını biz bir gün qərara gəldik ki, onu dayandıraq. Yəni ki, bu 14 gün, bugün 8-ci gündür, yəni ki, azadlıq aksiyası davam edir. Bu 8 gün müddətində, yəni bu 8 gün müddətində biz yəni Azərbaycan hakimiyyətindən heç bir reaksiya görmədik. Yəni ki, onlar düzü də olsa bizə, yəni ki, nəyə görə bizə aksiyası, yəni bizlə maralın olmadı. Onlara biz də qərara gəldik ki, biz bugünə azadlıq aksiyasını dayandıraq və haradasa gələn həftədən biz müəyyən tədbirlər planımız var. Bu hansı başqa formada biz siyasi məhbusların azadlığa çıxması üçün müəyyən fərqli aksiyalar keçirmək fikrindəyik. Nümayəndələri çox sağ olsunlar ki, yəni bizlə mütəmadi olaraq acıda keçirənlərlə maraqlandılar, onların səhətlərinlə maraqlanıb və mətbuatda və ictimaiyyətdə geniş açıqlamalar verdilər. Yəni bir də təcili yardım nümayəndələrinə, şöbələrinə öz təşəkkürümü bildirirəm ki, onlar bizim yəni ki, nə vaxtdırsa onları dəvətləmiş, həmin vaxtda gəlib, yəni o azadlıq keçirənlərin səhətinə maraqlanırlar. Mətbuat nümayəndələri, hörmətli dostlar, hamınızı salamlayıram. Mən ilk öncə mətbuat nümayəndələrinə təşəkkür etmək istəyirəm ki, Siyasi Məhbus Ailələri Komitəsinin 14 oktyabrdan başlayan və bu gün də 8-ci gündür davam edən acılıq aksiyasına verdikləri dəstəyə görə biz hər zaman onların dəstəyini gördük. Bu məsələ, bu acılıq aksiyası onların vasitəsindən Azərbaycan ictimaiyyətinə, dünya ictimaiyyətinə çatdırıldı. Onlara həm öz adımdan, həm Siyasi Məhbus Ailələri Komitəsinin adından təşəkkürümü bildirirəm. Bildiyiniz kimi, Siyasi Məhbus Ailələri Komitəsinin ayın 14-dən başladığı acılıq aksiyasına cəmiyyətin reaksiyası çox müsbət oldu. Biz cəmiyyətin dəstəyini gördük, mətbuat nümayəndələrinin, siyasi partiya rəhbərlərinin, İctimai Palatanın, Koordinasiya Şurasının, İctimai Palatanın üzvlərinin, vətəndaş cəmiyyəti institutlarının nümayəndələrinin, millət vəkillərinin, hüquq müdafiəçilərinin, cəmiyyətin tanınmış ziyalılarının, vəkillərinin, gənclər təşkilatlarının, qadınlar təşkilatlarının rəhbərlərinin və nümayəndələrinin dəstəyini gördük. Bu o deməkdir ki, bu acılıq aksiyası keçirənlərə cəmiyyət tərəfindən ciddi dəstək oldu. Bugünə qədər bizim aksiyamızda 20 nəfər iştirak edib, onlardan 13 nəfəri belə müddətli aksiya deyək, 2 gündən yuxarı, 2 gün, 4 gün arası acılıq aksiyası keçirənlərdir. Digər 7 nəfər də dəstək xarakterli bir gün bizim aksiyaya dəstək veriblər. Mən aksiyada iştirak edən bütün acılı aksiya qoşulan hər kəsi təşəkkürümü bildirirəm. Eyni zamanda mən təşəkkürümü Müsavat Partiyasının başqanı İsa Qəmbər başda olmaqla Müsavat Partiyasının rəhbərliyinə bildirirəm ki, acılı aksiyası keçirmək üçün bizə şərait yaratdılar. Acılı aksiyası keçirənlərin qayğısına qaldılar. Bir neçə dəfə İsa bəyi özü acılı aksiyası keçirənləri ziyarət elədi. Mən təşəkkürümü bildirirəm Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli başda olmaqla Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəhbərliyinə və üzvlərinə. Əli bəy bir neçə dəfə acılıq aksiyası keçirənləri ziyarət etdi, onlara öz dəstəyini ifadə etdi. O etiraz aksiyaları ilk öncə piket şəklində özünü göstərəcək. Biz düşünürük ki, bir çox hakimiyyət strukturlarının binaları qarşısında biz etiraz piketləri keçirəcəyik. Bu etiraz piketlərinə məhbus anaları, məhbus ailələrin üzvləri, siyasi partiyaların üzvləri də dəstək verməklə onların şəkilləri bizim əlimizdə sakit bir etiraz aksiyası olacaq. Bizim Siyasi Məhbus Ailələri Komitəsi əslində ona görə yaranıb ki, siyasi Azərbaycan siyasi məhbuslarsız bir ölkə olsun. Son siyasi məhbusumuz azad olunana qədər Siyasi Məhbus Ailələri Komitəsi öz fəaliyyətini davam etdirəcək. Yəni bu müddətdə mən təşəkkürümü bildirmək istəyirəm ki, Siyasi Məhbus Ailələri Komitəsinin sədri Arzuman Məcidli həm acılıq aksiyasına özü bilavasitə iştirak etməklə, həm siyasi məhbus ailələrinin haqq səsini istər beynəlxalq təşkilatlarına, istər Azərbaycan cəmiyyətinə,
çatdırmaqda çox böyük rol oynayıbdır. Və bundan sonra da mən hesab edirəm ki, biz cəmiyyətin bir fəal nümayəndələri olaraq siyasi məhbus ailələrinə öz dəstəyimizi verməliyik, onların bütün aksiyalarına qoşulmalıyıq. Azərbaycanda siyasi məhbuslar olmamalıdır. Bunun üçün biz əlimizdən gələni etməliyik. Hər kəsə bəllidir ki, bugünkü Azərbaycandakı siyasi məhbuslar sırf siyasi əqidəsinə görə həbsə atılıblar. Onlar heç bir günahları yoxdur. Onlar öz azad fikirlərini ifadə etdiklərinə görə, ancaq hakimiyyətə müxalif olduqlarına görə həbsə atılıblar. Və bundan sonra da bizim aksiyalarımız davam edəcək. Hətta mən yəni biraz bəlkə də tezdir bunu demək. Bu acılıq aksiyası bugün dayanır, o demək deyil ki, davam etməyəcək. Biz növbəti həftə silsilə piketlərimizi davam etdirdikdən sonra, ondan sonraki həftədə müddətsiz acılıq aksiyasına qoşulacaq. Və bugün həm Arzuman bəyin, həm mənim belə bir niyyətim var ki, biz müddətsiz acılıq aksiyasına başlayacaq. Mən bir təəssüfümü ifadə eləmək istəyirəm ki, acılıq aksiyasının davam etdiyi 8 gün müddətində baxmayaraq ki, siyasi intibak qrupunun rəhbəri Sultanı Həmid Məlikov, o eyni zamanda İctimai Palatanın üzvüdür, 8 millət vəkili, o cümlədən onların sırasında Milli Məclisin İnsan Haqları Komissiyasının sədri Rəbiyyət Aslanovaya, İnsan Haqları üzrə müvəkkil Ombudsman Elmira Süleymanovaya, Azərbaycanın dövlət başçısına müraciətlər edib və bugünə qədər onların heç birindən hər hansı bir reaksiya yoxdur.